Salam əziz izləyicilər. Bu videonu izləyirsinizsə, sənə ilki ocaq xoş gəldin deyirəm. İlkincə bu bizim birinci verilişimiz olduğu üçün məslədim elə pozitivə yüklənək, pozitivlə başlayaq. Ən uğurlu seriallardan birini təqdim edirəm sizə. La Case de Papier. La Case de Papier. Hə, hə? La Case de Papier. Yəni Ruslarda bu məşhurdur, bizdə isə kağız ev mənasını verir tərcümədən. Bu bir İspan serialıdır. İspan təbii ki, Amerika şirkəti olan Netflix-in e, dəstəyi ilə çəkilən serialdır. Serialın birinci bölümünə baxırsan və o səni əlimdən götürür, aparır axırıncı sezonun axır hissəsinə qədər aparır. Hələ ki 3 sezonu olub. Bu aprelin 3-ü və ya 4-ü, 4-cü sezonun ilk bölümünü izləyəcəyik. Mən serialı izləyirəm və belə deyə, şəxsi fikrimdir, bəzən hissəbə görə məsələ görürəm. Bu seriala necə baxdım? Mənim üçün o reissor dostum var, Gara Həsenov. O biz həmin hər əfələrdə kino çəkirdik. Bu otel fonu təzə almışdı. Təzə ona zəng gəlirdi. Axıram bu mahnı çox tanış gəlir. Dədəm bu nədir dedi. Məsələn bir serial var, onun santriflərindən biridir. Hə, serial haqqında bir də onu qeyd eləmək istəyirəm ki, mən onun reytinglərinə baxdım. Deməli, 1-ci sezonda 8.1, 8.4. İkinci səhnə ən çox o sezonda su kimi atlandı. 9.4 10 e, ballıq sistemlə 9.4 alıb. Bu o deməkdir ki, film həqiqətən də, yenə yəni, baxlan filmdir, desəyərlər. İzlənən filmdir. Mən dedim sizə, nəzədilə şiddətən tərsiləm seriala baxasınız. Seriala necə baxasınız? Yəni bu serial o adamlar üçündür ki, onlar daim düşünməyə, fikirləşməyə, yəni xoşlayırlar strategiya fikirləşirlər ki, Fikirsən, bundan sonra nə addım atacaq? Bu məncə mən olsam falan şey elərdim. Yəni bu macərarası macəradan çıxıb macəraya daxil olursunuz. Bu da serialın ümumi lidə marağını daha da artırır. Və onu da qeyd eləyim ki, filmin ən məşhur soundtracklərindən biri olan Bella Ciao bu İtalyan partizanlarının 30 il müharibəsində onların mahnı, yəni məşhur mahnılarından biri idi. Bu filmin soundtrackidir. Eləcə də onu demək istəyirəm ki, o Bellaçağı mahnısı. Yəni bizim dahi sənətkarımız Müslüm babamız. O <laughs> Müslüm maqamayı oxuyur. <laughs> Müslüm maqamayı demiş ya. Yəni biz hələ ki o dahi şəxsə haqqında film çəkə bilməmişik, yəni çəkməmişik. Onda deyim ki amatörlər öz Müslüm babaları haqqında dahi gözəl bir, fikir, bir film çəkiblər, yerə gəlmişəm. İnşallah növbəti bölüm o haqda olacaq. Amma bizdən fərqli olaraq Ruslar Müslim Maqamayev haqqında serial çəkiblər. Və bu 2020-ci ildə onlar səfələmərsə ORT -E kanalında premyerası olacaq serialın və istəsəniz ona baxa bilərsiniz. Hal-hazırda bu izədiyiniz videonun da aşağıda link. Mən o serialın linkini qoymuşam, treylerini. Baxarsınız, xoşunuza gəlsə, yəqin ki izləyərsiz. Oldu da mən istəyirəm ki, mən o treylərə baxdım, ümumilikdə biraz məzmunu ilə tanış oldum. Serial Bakıda da müəyyən epizodlar filan çəkilib. Amma belə deyim də, bunu ruslarca, bunu biz çəkməmişik. Yəni biz çəksəydik daha gözəl, daha uğurlu çəkərdik. Yəni imkanlar yaratsaydılar. A, ruslar çəkibsə demək ki, onu hardasa özün gülləşdiriblər. Seriala tam fikir bildirə bilmirəm, çünki serial hələ ifra getməyib, onu izləmək lazımdır trailer gəl gəldiyir. Bəli, baxmaq olar. Baxmağa dəyər. Film və serial haqqında, ümumiyyətlə Azərbaycan serialı hansı və ya serial hansı, serial, hansı film haqqında bizim incələməyimizi, analiz etməyimizi istəyirsinizsə, onu kommentlərinizdə yazın, mütləq yazın. Çünki biz onların hamısını oxuyuruq, əmin olun. Sözün açığı mən Əsvəb söz demim şəmolu. Yəni biraz çəkinib utanıram ancaq bunu deməliyəm çünki siz izləyib bunu bəyənəsaz, demək ki, bunu izləmək istəyən insanlar var. Ancaq onların buna xəbəri yoxdur. Ona görə xahiş olunur bu videonu bəyənin və ümumiyyətlə layihəni paylaşın ki, onunla abunə sayımız artsın, çoxlansın. Heç olmasa bu il min abunəçiliyi əldə etsə bu bizim uğurumuzdur. Nə qədər siz çox olasınız. Bizim kino cəmiyyətimiz haqqında, eləcə də xarici seriallar haqqında məlumatlarımızı daha çox verərik. Yəni komandalar hazırlıq çəkirik və həqiqətən bəhrəsini inşallah siz verəcəksiniz. Yaxşı bir söz demək istəyirəm. Bu mə çox məşhur sözdür. Bizim məqaləmizdə yayımlanan sözlərdən biridir. Biz kinosevməçiləri. Bunu deyirəm şə sizdə yaxşı filmlər izləyin. Sağlıqla qalın. Görüşənədək. Oh bella ciao bella ciao bella ciao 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 la mattina Ho già spogliato Una mattina mi son svegliato Oh bella ciao bella ciao